Hər vaxtınız xeyir əziz izləyicilər. Mən Murad, sizə kanalımda salamlayıram. Demək, bu gün dostumun ad günüdür və ona belə bir hədiyyə hazırlamaq istəyirdim. Və istədim ki, bunu hazırlayarkən sizlərlə də bölüşüm və bu videom digərlərindən biraz fərqli olacaq. Çünki daha çox bunu vlog tipli çəkməyə çalışmışam. Əgər məsələn mənə çox yazırdılar ki, kommentlərdə qardaşım üçün necə bir hədiyyə düzəldim ad günündə və yaxud da içki sevən birinə necə bir hədiyyə bağışlayaq. Həmçinin 14 fevralda xanımlar yazırdılar yoldaşları üçün necə bir hədiyyə hazırlasınlar. Bu onlar üçün də bir fikir olar. İçki sevməsələr belə spirtli içkinin yerinə başqa bir şey də qoya bilərlər. Sadəcə olaraq bu dəfə dostum həm bu içkini, həm də buradakı çərəzləri sevdiyi üçün mən bu formada eləmişəm. İstədiyiniz ölçüdə qutu götürə bilərsiniz. Mən çamadan formasında qutu götürdüm ki, açılması da maraqlı olur və içərisini belə bir kağız vasitəsilə bu həm onun içərisinin hündürlüyünü örtür, həm də buna yaxşı bir görünüş verir. Yəni qıraqlardan o fon kimi sonda görünəcək. İçərisini də bu formada dolduracağam. Çərəzlər və şokoladlar və meyvə quruları vasitəsilə. Ümumiyyətlə qeyd edeyim ki, bu tip hədiyyələr böyük qutularda daha yaxşı görünür. Çünki onda içərisi daha aydın görünür. Bu balaca olduğu üçün biraz tam çərəzlər falan tam yəni istədiyim kimi aydın görünmür. Kağızı da qutunun qırağına biraz çox az kley vururam ki, oradan aralanıb pis görünməsin. Çünki yolda falan da gedib orada dağılıb eləyə bilər. Ümumiyyətlə cif boksların bir çox növləri var. Çoxlarımız tanışıq ki, məsələn çərəzləri nəsə klokların paketlərinin içərisinə qoyub verirlər. Bu formasını isə mən daha çox rus səhifələrində görmüşəm və çox xoşuma gəlir. Yeni ildə hətta belə bir hədiyyə, bu tipdə hədiyyələrdə başqa yeni il tematikasında da hazırlayırdım. Yəni bu formada cif boksu da sevirəm. Ona görə düşündüm ki, bu dəfə belə bir şey hazırlayım. Çünki yerli kanallarımızda bu formasını görməmişdim. Demək, kağızı üstdən bir dənə də qoydum. Çünki hündürlük dediyim kimi verir. Yəni çox bayaq aşağıdaydı. Ondan sonra isə içkini və çərəzləri yanına yerləşdirəcəm. Əslində deyə bilərsiniz ki, burada nə var ki, sadəcə olaraq məsləhətlərimi sizinlə bölüşmək istəyirəm ki, çərəzləri falan oraya yerləşdirərkən, yəni bir-birinə qatmayın. Məsələn, badamları bir tərəfdən, fıstıqları bir tərəfdən və yaxud da fındıqları bir tərəfdən. Yəni qutunu açanda onlar fərqli-fərqli həm çeşidləri görünsün, həm də rəngarəng görünsün. Daha sonra meyvə quruları olaraq rəngli meyvə quruları istifadə edin. Sonra şokoladlarınızda rəngli şokoladlar götürün ki, içərisi rəngarəng görünsün. Mən orada biraz içkinin dəmir qapaq hissəsinə cıqqan kley vurdum ki, yolda istər-istəməz gedəndə tərpənə bilər, oradan sürüşməsin və zövqə görə meyvə quruları da dəyişə bilər. Təbii ki, siz başqa meyvə quruları, başqa çərəzlər də götürə bilərsiniz. Dediyim kimi, burada əsas məqsəd odur ki, çərəzləri bir-birinə qarışdırmadan səliqəli şəkildə içkinin ətrafına yığıram ki, onlar sanki çeşid-çeşid görünür və şokoladları da ora əlavə edəcəm. Bu tip qutu hədiyyələr əslində heç vaxt paketlənmir. Sadəcə olaraq mən başqa bir hədiyyə də alacağam, onu paketləyəcəm. İstədim ki, bu da paketdə olsun. Yəni istər-istəməz belə hədiyyələr sadə hədiyyə olsa belə onu paketləyəndə mənə elə gəlir ki, daha maraqlı görünür. Ona görə bu hədiyyəni də sonda paketləyəcəm.
və növbəti hədiyyəni alacağam. İstədim ki, burada biraz vlog kimi çəkim. Biraz digər videolarımızdan fərqli olsun. Belə ki, dostumun digər sevdiyi hədiyyə dart lövhəsi idi. Bunun üçün Gənclik Molda Dekoriyaya üz tutdum və oradan əldə elədim. Ümumiyyətlə bu mağaza mənim çox xoşuma gəlir. Ən sevdiyim mağazalar sırasındadır. Çünki bir dizayner olaraq hara getsəm məni dekorlar diqqətimi cəlb eləyir və burada dekorativ əşyalar çoxdur deyə sevirəm bu mağazanı. Sonra isə işə getdim, çünki işə artıq gecikirdim və ilk çıxışında qaça-qaçla dartda upakovka elədim ki, yəni belə bağlansın və maraqlı olsun. Sonda isə gecə isə dostumla görüşdük və doğum gününü qeyd elədik. Belə qısa bir video oldu, amma düşünürəm ki, bu hədiyyə kimlərsə üçünsə hədiyyə seçimi kimi maraqlı ola bilər. Bu videomuz da bu qədər. Gələn videolarda görüşənədək daha maraqlı videolar üçün kanala abunə olmağı və video barədə fikirlərinizi bildirməyi unutmayın. Hələlik.